если бы он украл меня, я бы с таким вором на край света пошел. Азербайджан журналында чыкмышты. Мен бермейм да. Ала де, браво, ала ещё и там тоже. Ала же я делал. 120 статья yazmışlarım mezarı. Politistik kadar. Çok oldu. Öyle Azerbaycan. Daha sonra sorunda dediler, aa bu bir lira bir lira sen rastlam tamam. Bu ne şey ne diyorlar, özüm tercümesine dedim. Asıl rastlam tergi yok. Bunu koydum, bunu koydum. Yaratılmış, yaratılmış. Mütahale edilsen, düşünürsen, demeye sözün var. Şimdi istiyorsan bunu tarda müdürlüğü, teknikasını göre biraz öğrenesen. Ama intellekt uje inşaat edilir. Ona göre yazmak da var, her şey var. Yaxşı kağıdır. Saxlayır şey, nəmli, işləmək imkan verir. Mən qabaq planda bir kənd çəkdim, dağlarda gördüyüm kəndi. Qubada, məsələ, Xınalıqda gedən orada bu şey Şamaxı yolun altında. Bu indi bax görsən uje aha niyə mən evlərimin qabağı heç nə yoxdur. Güya hamısı sürəyə yürübdür. Yox. Burada bir dənə ağac əkirəm. А бу уже техникада мухталиф шейлер. Дерсен, эле беле тохнур ама яваш яваш. Бу эсенде дисес дирижёр Степановскада. Оркестр дан ичинде. О онан ойнойсан. Эде сизе бакырам ама беле ярышым сол жакшы мәгълүм асасыз. Чок сау болуңуз. Өзүмүн да кошума келер иштемей. Özüm də başa düşürəm birdən-birə ki, mənim dəyərim var, bir şey eləyə bilirəm. Bilirsiniz, bir-birinizə qiymət vermək çox vacibdir. Ondan çox sayaqlıdır. Bir dəfə bir keramist var idi, Zahid müəllim. Akademiyada dərs deyirdi, bəlkə yardıma gəlir. Bu profesional keramist idi, mən lübit idi. Bu yararlı masaj koyma, gördük ki ben cinle meşgul olurum, akvarelle yok. Haydi, oy, maladeyiz, sindiz, maladeyiz. Bir iki ay öfte bana cile tokuldu. Ne var ne var? Geri geri yakışırdı. Gildeki böyle şeyde, meşgul olsam, olsam, bir de görsem, şanslısa, ne köleyi hissediysen, ne bir şey. Yumuşak materyaldır, yakışı materyaldır. Şimdi akvarellik olmak için ben deyirim yine de grafikayla da meşgul olmak lazım. Yağlı duvarla da işlemek lazım. Hatta cille problemi neden yakışıdır. Ondan sonra akvarellik tezden duvarla da oraya yeni şey getirirsin. Ama yoksa belə çıxa bilməyə bəsir. Mümkün deyil.
Çünkü o boyda əcdaha haqq verilmişlər olur. Belə onlara baxdığın deyir ki, o elə bilirsin ki, elə odur. Tınav olmur, pritijeniyə var. Amma hər tərəfli sən özün məşğul olanda gelib gül dərirsən, özün bağlıqsan, hə ki, bu niyə belə tutayım, gəl, niyə onun rəsəkləri, o qədər nə qədər rəng var. Uca yaddan çıxır o bir xudorinlə, hamısı, o özün istəyirəşdir. Onda əsli yaradılıq meydana gəlir. Yenə də deyirəm, yaradılıq başlayır orada ki, məsələn, özüm fikirləşirsən, kompozisiya bulursan, hökmən deyir ki, bina oxşasın, dəniz olsun, orada olsun, ola bilər, belə də yanaşmalı olsun. Я свободное выражение творчества. Творчество не денег. Он толкли, а не мы толкли. Ну, прошу сан ада. Начался, начался. Без нервы, перечи, о, ты просто не будешь. Я же дальше, начинаю. А мы с ура, один наш вообще, тогда захлынь. Мы предъявляем, getdim bir rəssamın otağına, çağırdı, yaradığı vəzində, sinirdə. Girdim ona, bu yekə iki postları qoydu mənə bir 10 dənə, 15 dənə. Baxdım, baxdım, nə deyim, deyirəm, bu, xaraşo. Bu tərcümlər lazımdır. Eyni cürə qışı, qarı, eyni çəkib hər yerdə, hər şey. Bunun bir dənə əsər işləyəyim, iki dənə. Mərhətdə var. Yoxsa elə ştampomat edirsən, birdən yerdən əl altına atıb, bir xos gördüm. Dözə bilmədim, yalancı üstü açıldı. Vot edə deyirəm daha, vot edə doğru var. Elə çəkib, mail üstü atıb, şey. Dedim, yəni, nə yapıqır? Hələ bilinmir ki, haçan yaradır. Atanı çıxacaq. Mən dahi olacam, söv, getdi. Söv, dahi, o adam, söhbət yoxdur. Sən deməklə deyirəm. Dahi olmaq lazım deyil. Elə, sən işlə ki nə? Skrum olub. İndi mənə deyirlər, sən karifey, akvareli, nə bilmə, bil nə? Bir hava girdi şeye, sergime, ben işlerimi gösterdim, girdi dedi, ağzına yetişti o bu geyni. Demiş lan, birden bir kışkırı çıktı benden, bir ağlama, kaçtım ben. Ya bu dedi, kışkırı kaçtım, sultur şey var. Çünkü ben ödümü saymadım. Ben başından getmişim, imkansız olanıydım. Güc bəlayla akvarelə çaldı, su satırdım. Bu da mənə vacib deyil, özünə acil deyil. Özün nə halda gelin orada? Natürmor buradan, natürmor işleyelim. Natürmor da daha aydındı, başa çarptı. Burada biraz mürekkep. Ama kağıdın tersine işlemişim. Bunu gördüm. Çünkü kurulursa o verir demciller. Sen demek yüzü var mıymış? Ben yoktur. Başım tövbede karşılıklar. Ve böyle danışma var. Şimdi biraz daha kurulsam. Nasıl var?